Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti sayı efirdədir. Bu dəfəki qonağımız Konstitusiya Araşdırmalar Fondunun rəhbəri, hüquqşünas Əli-Məmməd Nuriyevdir. Biz onunla Əf Komissiyasındakı müzakirələrdən, həmçinin ölkədəki qeytlərin durumundan və problemlərindən danışacağıq. Xoş gəlmişsiniz Əli-Məmməd bəy. Təşəkkür edirəm, minnətdaram. Hər birinizi salamlayıram, hörmətli tamaşaçılar. Bir müddət əvvəl Əf Komissiyasından yeni üzv təyin olundunuz. Orada müzakirələrdə iştirak etdiniz. Daha çox hansı müraciətlər oldu, hansı müzakirələrdə iştirak etdiniz? Nəyi müşahidə elədiniz? Yəni, siz yeni idiniz. Təşəkkür edirəm. Doğrudan da fevral ayında ölkə başçı tərəfindən mən Əf Komissiyasının üzvü təyin olundum və hesab edirəm ki, bu əlbəttə ki, böyük ehtimatdır. Çünki bu böyük ehtimat həm şəxsimədir, həm də eyni zamanda vətəndaş cəmiyyətinədir. Şübhəsiz ki, Əf Komissiyasında çalışmaq, demək bu fərqli bir platformadır. İndiyə qədər də mən məhkumların problemləri ilə bağlı məsələlərdə iştirak edirdim. Ədliyyə Naziri yanında İctimai Komitənin üzvüyəm və artıq illərdir ki, Penitensiar Xidmətin cəzə çəkmə müəssisələrində məhkumların vəziyyəti ilə yaxından tanış olur. Onlar monitorinqlər həyata keçirir, hesabatlar hazırlayırıq. Ona görə də məhkumlarla işləmək mənim üçün belə deyək ki, yeni sayıla bilməz. Amma Əf komissiyasında, Əf məsələləri üzrə komissiyada işləmək isə çalışmaq fərqli bir məsələdir. Çünki burada mühüm qərarlar qəbul edilməsində iştirak var. O baxımdan da hesab edirəm ki, bu məsələlərə yanaşmada hər şeydən əvvəl ilk növbədə bir çox məqamlar nəzərə almalıdır. Birinci növbədə prezidentin etimad göstərdiyini nəzərə almalıyam. Həmişə hər zaman bunu rəhbər tutmalıyam. İkinci, qanunvericinin tələblərinə diqqət yetirməliyəm. Üçüncü, vacib olan məsələ, Əf məsələləri üzrə komissiyanın əsasnaməsində müəyyən edilmiş prosedurları dərindən peşəkar səviyyəsində bilmək, eyni zamanda burada Əf Komissiyasının üzvünün hüquqları harada başlanır, vəzifələri harada başlanır, bunlarla bağlı dəqiq öyrənməliyəm, bilməliyəm. Başqa bir məsələ, eyni zamanda burada həm də cəmiyyətin maraqları diqqətə alınmalıdır, dövlətin milli təhlükəsizlik maraqları nəzərə alınmalıdır və eyni zamanda həmçinin məhkumların və zərər çəkmişin maraqları. Bu maraqlar arasında balansı qoruyub saxlamaq, dəqiq balansı tapmaq çox vacib olan məsələdir. Əlbəttə ki, həm də eyni zamanda məndən Əf Komissiyasında sizin söylədiniz ki, yeni üzvlərdənəm. Buna qədər Əf Komissiyasında kifayət qədər ölkənin tanınmış dövlət və ictimai xadimləri var. Hətta onlar yenidən Əf Komissiyasının üzvü təyin olundular. Onların da təcrübəsindən öyrənmək çox vacibdir. Çünki onlar uzun müddətdir bu prosesdədirlər. Bu prosesləri daha dəqiq, daha yaxşı, hər tərəfli bilən insanlardır və bu praktikanı da öyrənmək çox vacib olan bir məsələdir. Ona görə də Əf Komissiyasının iclaslarında iştirak edərkən məhz bu amilləri əsas götürdüm və bu il bilirsiniz ki, Əf Komissiyasının 4 iclası oldu. O 4 iclasın ikisində iştirak etmək mənə nəsib oldu, daha ikisində əsaslı üzrlü səbəblərdə mən iştirak etmək imkanına malik olmamışdım. Və bu zaman məsələlər üzrə komissiyanın əsasnaməsinə uyğun olaraq daxil olan məhkumlar tərəfindən, həm özləri tərəfindən, həm yaxınları tərəfindən, həm də bir sıra digər subyektlər tərəfindən ki, onlar Əf-lə bağlı vəsadət verə bilərlər. Daxil olan bütün müraciətlər diqqətlə araşdırıldı və yeri gəlmişən gedirmək Əf Komissiyasının çox işgüzar bir mühitdə vardı. Hər kəsin istənilən daxil olan müraciətlə bağlı öz fikirlərini sərbəst söyləmək imkanı vardır. Bu çox vacib olan məsələdir, çünki işgüzar mühitin yaradılması çox vacibdir və bunun üçün də komissiyanın sədri tərəfindən hər tərəfli, belə deyək ki, zəruri olan bütün şərait yaradılmışdır. Hər bir şəxsə müraciət olmuş, hər bir şəxsin sənədləri fərdi olaraq araşdırılırdı. 400-dən artıq
müraciət daxil olmuşdu. Bu və 400-dən artıq müraciət də müzakirə olundu, araşdırıldı və müvafiq tövsiyə edici qərarlar qəbul olundu. Neçə nəfər oldu dövlət başçısına göndərilən siyahıda? Neçə məhkumun adı var? Bilirsiniz, nə qədər ki əf hüququ rezidentin müstəsna səlahiyyətinə aid olduğundan ona görə konkret bir rəqəm söyləmək doğru olmazdır. Çünki son qərarı ölkə başçı tərəfindən qəbul edilir. Aydındır, amma siz amma siyahı təqdim etdiniz. Biz burada müzakirələr nəticəsində bir çox məhkumlarla bağlı tövsiyə xarakterli qərarlar qəbul olundu ki, onlar da sədr tərəfindən ölkə başçısına, komissiyanın sədri tərəfindən ölkə başçısına təqdim olunmalıdır. Yəqin ki, artıq təqdimat prosesi həyata keçirilir, çünki amma eyni zamanda müzakirələr davam etdiyindən, son qərar qəbul edilmədiyindən əfv komissiyasında, yəni son yekun qərarı qəbul etmək onun səlahiyyətinə aid olmadığından hansısa bir rəqəmi söyləmək doğru düzgün olmazdır. Çünki burada biz əgər müzakirələr zamanı tövsiyə edici qərarların nə qədər olması ilə bağlı bir fikir söyləsək, sabahları ölkə başçı tərəfindən imzalanan əfv sərəncamında, imzalanacaq əfv sərəncamında fərqli bir rəqəmlər ola bilər. Bu doğru düzgün alınmaz. Həm də eyni zamanda əfv komissiyasının işi yalnız həmin hüququn reallaşdırılması prosesində iştirak etməklə məhdudlaşır. Yəni, həmin hüququn birbaşa tətbiqi prosesi bu ölkə başçısının səlahiyyətinə aid olan məsələdir. Ona görə də hansısa bir rəqəm söyləmək doğru olmaz. Ola bilsin ki, bu 100 də ola bilər, 150 də ola bilər, bir-bir başqa. Cənab dövlət başçı özü bir. Hətta o da mümkündür ki, o da var, çünki bu konstitusiyon bir hüquq olduğu üçün burada göstərilən, yəni verilən tövsiyə edici qərarların sayından qat-qat artıq da ola bilər, az da ola bilər. Ona görə də bu Amma mətbuatda yayılan məlumata görə 400-dən çox müraciət olub. Hazırlanan siyahıda 140 nəfərin adı var. Qalan 260 nəfəri nə səbəbdən əfv komissiyası məqbul hesab etməyib, əfvə düşməyini istəməyib belə deyək. Bilirsiniz, mən sizə bir məqamı qeyd edirəm. Bilirsiniz, əfv siyasətin həyata keçirilməsi özü bir çox vəzifələrin icrası ilə bağlı olan məsələdir. Birinci, cinayət hüququ qarşısında duran vəzifələr, cəza icra hüququnun qarşısında duran vəzifələr, ölkənin kriminogen vəziyyəti ilə bağlı olan məsələlər və eyni zamanda sosial vəziyyətin, sosial vəzifənin icrası ilə bağlı olan məsələlər. Yəni, burada çox müxtəlif amillərə diqqət yetirmək lazımdır ki, hər hansı bir şəxsin əf olunması ilə bağlı fikir söyləyəndə nəzərə almaq lazımdır ki, bu şəxsin əfi nə dərəcədə cəmiyyət üçün maraqlıdır, nə dərəcə cəmiyyətə fayda verəcəkdir. Birinci növbədə cəmiyyətin, dövlətin maraqları var. Elə olur ki, əfvlə bağlı çox müxtəlif insanlar müraciət edir. Burada vətənə xəyanət etmiş şəxslərdən tutmuş, adi, sadə cinayətlər etmiş şəxslərə qədər. Bu çox müxtəlif arayalıdır. Ona görə də burada bu amilləri. İkinci tərəfdən, burada eyni zamanda nəzərə almaq lazımdır ki, nə dərəcədə bu əfv bütövlükdə hər hansı bir şəxsin əfv olunması necə qarşılanacaqdır? Zərər çəkmiş tərəfindən necə qarşılanacaq? Burada zərər çəkmişin də belə deyək, maraqları nəzərə alınmalıdır. Çünki, məsələn, biz bu ayrı-ayrı müraciətlərə baxarkən bir sıra məqamlara diqqət yetiririk. Da ki, həmin şəxs, müraciət etmiş şəxslə bağlı əks tərəfin, zərər çəkmişin mövqeyi nədən ibarətdir? Zərər çəkmiş bu prosesdə həmin şəxsi bağışlayıbmı, barışıq olubmu bundan bağlı? Da ki, təsəvvür edin ki, iki və artıq şəxs qətli yetirilmişdir. Və yaxud da ki, elə avtomobil qəzası nəticəsində hansısa bir sürücünün sərxoş hərəkətləri, sürət həddini aşma, səhlənkarlığı, yol hərəkət qaydalarına əməl edilməməsi nəticəsində 2, 1, 2, 3 və daha artıq şəxslər və yaxud da az şəxslər vəfat etmişdir. Onda belə olan halda hər şeydən əvvəl düşünməliyik ki, bu qərarı qəbul edəndə zərər çəkmişin qohumları nəcə fikirləşəcək? Bu amilə də diqqət yetirmək lazımdır. Əlbəttə ki, yenə deyirəm, son qərarı cənab prezident qədər. Amma tövsiyə edici, biz ki, bu əfv komissiyasının üzrə bu amilə diqqət edirəm. Və yaxud da ki, şəxs tutaq ki, vətənə xəyanət etmişdir. Hansısa bir ölkənin xeyrinə casusluqda dam olunur. Bu şəxs, onda yaxşı, biz burada da düşünməliyik ki, bu nə dərəcədə ölkənin milli təhlükəsizliyi ilə uzlaşacaqdır.
və yaxud çoxsaylı qətillər, ağır qətil hadisələrinə öldürmüşdür. İki və daha artıq şəxs öldürmüşdür və yaxud da ki, ümumi təhlükə, avtomatdan təsəvvür edin ki, atəş açanlar var, kütləvi belə atəş açıb, kimisə qətli edir, müraciət edir, məsəl üçün deyirəm. Və yaxud da ki, külli miqdarda insana, ayrı-ayrı şəxslərə ziyan vurub. Elə bir misal gətirib, bu, bilirsiniz, mənzil tikintisi zamanı bir evin dəfələrlə müxtəlif adamlara satılması, dələduzluq, bugün çox geniş yayılmışdır. Amma nə zərər ödənilib? Heç bir şey yoxdur. Bu zaman həm də eyni zamanda zərərin ödənilməsi baş vermişdirmi? Bax, bu amillər nəzərə alınmalı. Yəni, burada, komissiyası hamısını nəzərə alınmalı. Əlbəttə ki, bunu nəzərə alınır. Ona görə də bu eyni zamanda şəxs təkrar-təkrar cinayət edib. Təsəvvür eləyin ki, var ki, eləkisi var ki, vaxtilə amnistiya tətbiq olunub, əfə düşüb, nə bilim, vaxtın əlavə şərti azad edilib. Amma yenidən cinayət edib. Yenidən müraciət edilir. Belə olan hallarda bu amillərdə nəzərə almalıdır. Nə dərəcədə cəmiyyət üçün bunun faydalılıq məsələsi? Cəmiyyətdə nə dərəcədə bunun cəmiyyətin bütövlükdə təhlükə yaradacaqmı? Yeni cinayətlərin və yaxud da mütəşəkkil bir dəstənin üzvüdür. Mütəşəkkil bir dəstə cinayət təkcə ayrı-ayrı fərdlər tərəfindən edilsə də, eyni zamanda qrup halında cinayət edilir. Eyni zamanda ayrı-ayrı qətil prosesləri və yaxud da ki, belə deyək ki, çoxsaylı dələduzluğun özünün qurulması sxemləri vardır. Çox mütəşəkkil. Və narkotik maddələrin satışı ilə bağlı. Təsəvvür edin ki, ölkədən kənar qüvvələrlə əlaqəyə girirlər, ölkəyə girəyin çoxsaylı narkotik maddələr gətirirlər. Bu dəfələrlə baş verir və miqyas çox böyükdür, çoxsaylı insanları əhatə edir və yaxud da ki, burada 50-60 kiloqram daha çox məsələlər, narkotik maddələr ölkəyə gətirilir. Belə olanda bu amillərə də diqqət yetirməlidir. Yəni, sadəcə olaraq, eyni zamanda başqa bir məsələ də onlar vardır ki, həm də biz ona fikirləşirdik ki, ümumiyyətlə, cəzaya qənaət məsələsi də. Bu da çox vacib, cəzaya qənaət veririz. Bunu mən biraz izah eləyim, bizim hörmətli tamaşaçılar. Söhbət ondan gedir ki, biz həm də o amilə fikir verilir ki, doğrudan mı çox saylı azalda məhrum etmə cəzası var? Yəni, çox insanlara tətbiq olunur. Hətta bəzi hallarda olur ki, o qədər də böyük ictimai təhlükəli cinayət törətməyən şəxslər və yaxud da az ağır cinayətlər var, ehtiyatsız uzun edilən cinayətlər var. Amma elə buna azalda məhrum etmə cəzası verilib. Bu da hesab edirik ki, cəzaya qənaət prinsipi olmalıdır. Elə hər bir addımda azalda məhrum etmə cəzası olmalıdır. Bu amillərdə nəzərə alınır ki, həmin şəxslərin çıxması zamanı. Çünki burada həm bir tərəfdən belə şəxslərin cəza çəkmə müəssisəsində yeni bir submədəniyyətə, subkulturaya yiyələnməsinə gətirib çıxardır uzun müddət. Onlar əgər həbsdə qalarlarsa, onlar tamam başqa bir fərqli bir əhval-ruhiyyə ilə çıxa bilərlər. Yenidən təkrar cinayətlər etmək, cinayətlər residivi baş verə bilər. Ona görə bu amillər diqqət yetirmək. Eyni zamanda başqa bir amil də ondan bağlıdır ki, dövlət hər bir məhkuma il ərzində orta hesabla 4000 manatdan artıq vəsait xərclər. İndi devalvasiyadan sonra isə bu daha yüksəkdir, 6-7 min manat. Və siz təsəvvür edin ki, bu il ərzində nə qədər məhkuma şamil oluna bilər? Əgər əf olunur, görür nə qədər, belə deyək ki, vəsait xərcləri dövlət büdcəsindən. Bu amillərdən, bəzi hallarda ayrı-ayrı dövlətlərin vətəndaşları Azərbaycan cəza çəkmə məsələlərində cəza çəkirlər, Azərbaycan məhkəmələri ilə bağlı. Burada da diqqət yetirir bu amilə ki, nə dərəcədə bunun elə Azərbaycan dövlətinin büdcəsi hesabına bu saxlanılmalıdır burada. Bu amillər diqqət yetirilir ki, çünki elə ölkənin vətəndaşları var ki, Azərbaycanda cinayət edib, onlar öz ölkələrini heç qayıtmaq istəyir. Bunlar üçün rahat həbsxanada qalmaq. Bəzi ölkələr heç buna diqqət yetirmək istəmir ki, onlar həmin şəxsləri öz ölkələrinə aparsın. Burada iki məsələ var. Birincisi odur ki, bunun aparılması və onun sonradan cəzasını davam etdirməsi əlbəttə ki, bu müəyyən xərclərə başa gəlir həmin ölkə üçün. İstəmir bu xərcləri. Baxmayar ki, öz vətəndaş. İkinci vəziyyət isə odur ki, kriminogen vəziyyətin daha da güclənməsinə gətirib çıxarda bilər həmin ölkədən. Bu əlavə cinayətkardır, çox bir ağır cinayətdir, narkotik maddələrini daşıyıcı. Amma Azərbaycan dövləti, eyni zamanda Əfv Komissiyasının həmdə bu amillər, üzvləri tərəfindən bu amillər nəzərə alınır ki, nə vaxta qədər biz bunları yedizdirəcəyik belə məhkumları. Qoy gedib öz ölkələrində cəzalarını çəksinlər. Əlbəttə ki, burada bir çox amillər nəzərə alınır. Burada da ölkənin təhlükəsizliyi məsələlərinə diqqət yetirir. Hər bir adama bu tətbiq olunmur hər kəs. Amma eyni zamanda hətta ola bilsin ki, siz Əfv sərəncamlarını görə bilərsiniz ki, kimsə cəza müddəti qalıb
4 il, 5 il, 6 il. Amma o azad edilir, başqa ölkənin vətəndaşı. Bu yalnız o amillə yaraşır ki, biz bunları nə vaxta qədər saxlayacaq? Burada saxladıqca, onlar burada cəzə çəkmə məsələsinin özündə və kənarda müşəkkil dəstə yaratmağa meyilli olurlar. Əlaqələr yaradırlar. Və yaxud da ikinci tərəfdən Azərbaycan dövlətinin büdcəsindən bura vəsait xərclənməkdə davam edir bu insanları. Niyə biz bunları saxlamalıyıq? Başqa bir tərəfdən onunla bağlıdır ki, sadəcə olaraq cəzə çəkmə məsələlərini bir qədər də belə deyək ki, yüngülləşdirmək lazımdır, azaltmaq lazımdır cəzə çəkmə məsələlərini. Bax, bu cəza çəkmə məsələlərində olduqca çox məhbusun olduğu bu yaxınlarda bir statistikada vurğulanır ki, Azərbaycan dünyada 3-cü yerdədir. Nəyə görə üçüncü yerdədir? Məhbusların sayına görə. Yox, mən... Və belə iddialar da var ki, o səbəbdən kiçik cinayət törətmiş şəxslər də birbaşa həbsə məhkum olunurlar ki, o dediyiniz illik xərc var. Həmin xərclərdə korrupsiya elementləri var və kimlərsə maraqlıdır daha çox adamı məhbus etməkdə. Bilirsiniz, bizim mən birincisi o fikir söylənilibsə, sadəcə olaraq biraz yanaşmada metodoloji səhvə yol verirlər. Azərbaycanda hər 100 min nəfərə düşən məhkumların sayı səhv etmirəmsə 274-dür. Bu rəqəmlər bir qədər azdır Gürcüstanda və Ermənistanda. Bu az var. Amma Rusiyada və yaxud Amerika Birləşmiş Ştatlarında və eyni zamanda Litvada hətta bu rəqəmlər Azərbaycanda olan rəqəmlərdən xeyli çoxdur. Hətta Estoniyanın özündə də 100 min nəfərə düşən rəqəm 300-dən 300 aşır Litvada. Bu, ona görə də bu rəqəmdə biraz yanaşanda biraz diqqətli yanaşmaq lazımdır, düşünürəm ki. Amma əlbəttə ki, azadlıqdan məhrum etmə cəzasının tətbiq edilənlərin sayı az deyil, çoxdur. Mən də hesab edirəm, mənim şəxsi qənaətimdir ki, burada cəzaya qənaət prinsipi olmalıdır və maksimum dərəcə çalışılmalıdır ki, alternativ cəzalar tətbiq olunsun. Ayrı-ayrı şəxslər. Çünki burada cəza çəkmə müəssisəsi o qədər də sadə yer deyil. Yəni, burada elə hər kəs 100% elə düşünə cəza çəkir. Əlbəttə ki, istənilən edilən cinayət əməlinə görə bir əvəz ödənilməlidir. Bu, klassik bir yanaşmadır. Sən etmişsən, buna görə məsuliyyət daşımalı. Cəzanın həm də eyni zamanda hər kəs də etdiyi əmələ görə elə dərhal azad olunsa, onda cəzanın ümum xəbərdar edici funksiyasını itirə bilər. Yəni, başqaları da elə deyər ki, mən çox asanlıq gedim, o cinayət edeyim, onsa da buna görə mənə cəzə verməyəcək. Ona görə burada bu amili də nəzərəm, bu balansı da qoyur. Amma eyni zamanda alternativ cəzaların geniş tətbiqi məsələsinə diqqət yetirməlidir. Və təsadüfi deyil ki, Azərbaycan Ali Məhkəməsinin plenumu da bu məsələyə diqqət yetirərək məhz məhkəmələrə tövsiyə etmişdir ki, alternativ cəzaların tətbiqi məsələsinə diqqəti artırsınlar. Yenə deyirəm ki, burada həm gələcəkdə kriminogen vəziyyətin sabitləşməsi məsələsi daha da normal, daha da fayda verə bilər. Cəza siyasətinin özünün tərkib hissəsi olma, həm də eyni zamanda bu dövlət vəsaitlərinə qənaətlə bağlıdır. Eyni zamanda həmin şəxslərin yenidən cinayət edilməsinin qarşısına alınmasına, o mühitə düşmədən yenidən cinayət edilməsinin qarşısına alınmasına gətirib çıxarda bilər. Yəni bu amillər ciddi sürətdə diqqətə alınması olan amillərdir. Məhəmməd bəy, Əfv komissiyasının fəaliyyəti həmişə maraq doğurub, amma ictimaiyyətə çıxan komissiya üzvlərinin sayı azdır. Məsələn, siz yeni üzvsünüz və mətbuata açıqsınız, açıq olan bir şəxsiniz. Amma əlbəttə, Əfv komissiyasının sədrini danışdırmaq imkanımız olmur. Ona görə mümkündür ki, bütün sualları sizə verməyə məcburuq. Məsələn, indi bu dəfəki 400 nəfərlik müraciətdə daha çox siz belə qruplaşdırdınızmı? Daha çox hansı cinayəti törətmişlər müraciət eləmişdilər? 1, 2, 3 deyə qruplaşdırdınızmı ki, hansı cinayətlərdə ittiham olunanlar? Daha çox ağır cinayətlər dəm ittiham olanlar sizə müraciət edirdi ki, əf olunsunlar. Bilirsiniz, burada mənim o imkanım olmadı tamam bütövlükdə bunu belə bir statistikasını aparam. Çünki bizim katiblik bunun statistikasını aparır. Çünki onlar istənilən daxil olan müraciətlərin hamısı məlumat bazası əf komissiyasının katibliyi tərəfindən həyata keçirilir. Amma bütövlükdə diqqət yetiriləndə əlbəttə ki, çox müxtəlif xarakterli cinayətlərin edilməsi məsələsi vardır. Birincisi, nəqliyyat cinayətləri ilə bağlı nəqliyyat qəza 263-cü maddə daha da. Burada yol qəza hadisələri nəticəsində daha çox da müraciət edən şəxslər məhz həmin yol qəza hadisələri nəticəsində ölümlə bitən cəzalardır. 2 və daha artıq şəxsin, 1-2 artıq şəxslər. Bu barədə çox bir xeyli müraciətli, 100-dən artıq müraciət vardır belə şəxslərdə. Amma burada bir amilə diqqət yetirmək lazımdır. Biz bunları, siz təsəvvür edin ki, onların çox böyük əksəriyyətində, yenə deyirəm ki, ölümlə nəticələnmişdir.
İki. İkinci məsələ, sərxoş vəziyyətdə idarə etmə məsələləri vardır. Sürücülük hüququna olmayan şəxslər tərəfindən bu əyətə və sürət həddini aşma. İndi belə bir adamların tutaq ki, kütləvi şəkildə əfə düşməsini həm də eyni zamanda başqa bir nəticəyə gətirib. Onda yenə də yol hərəkət qaydalarının nəticəsində həlak olanların sayı getdikcə artacaq. Siz bilirsiniz, bu Azərbaycanda bundan bağlı cəzaların sərtləşməsi prosesi gedir. Ona görə ki, sürücülük hüququ olmayan, sərxoş vəziyyətdə idarə etmək, sürət həddini aşmaq çox populyardır bugün bizim sürücülər. Bu insan həyatına, insan həyatının belə də məhv edilməsinə gətirib çıxardır. Buna görə də bu çox əf məsələlərini həm də bu amilə diqqət yetirməlidir ki, stimullaşdırmaq olmaz hansısa bir hərəkətləri, bunu bağışlamaqla həm də eyni zamanda stimullaşdırmağa gətirib çıxardı yenidən o hərəkət. Ölüm eyni zamanda qətl hadisələrinə yol vermiş şəxslər tərəfindən də vardır. Həmçinin narkotik maddələrin satışını həyata keçirən. Bax, bu istiqamətdə müraciətlərin sayı az deyildi, çoxdur bu müraciətlərə diqqət edəcək. Dələduzluq cinayətləri ilə bağlı məhkum edilmiş şəxslərin müraciətləri vardır. Burada yetərincə. Məhəmməd bəy, bəs sizin göndərdiyiniz siyahıda, dövlət başçısı İlham Əliyevə göndərdiyiniz siyahıda siyasi məhbus hesab olunan şəxslərin adları varmı? Mən bir məqamələ deyim. Deyirəm, o şəxslər müraciətləri mən ümumi. Amma biz əlbəttə ki, burada cəzanın hansı müddətini çəkib o məsələyə diqqət yetirilirdi. Eyni zamanda ziyanın ödənilməsi məsələsində diqqət yetirilir, ziyan ödənilib, ödənilməyib. Zərər çəkmişlə barışıq məsələlərinin olub-olmaması məsələsi. Bütün bu amillər nəzərə alaraq o müsbət, pozitiv xarakterli qərarların qəbuluna təsir göstərirdi bu amillər. Digər məsələ, ruslarla bağlı məsələ necədir? Mən bir məqamı qeyd edim ki, ümumiyyətlə biz müraciətlərə baxarkən nə o müraciətlərin, yəni hansısa qruplar tərəfindən siyahi formasında verilməsi məsələsini araşdırmırdı. Biz hər kəsə şəxsi, fərd olaraq müraciətlərinə baxılıb. Amma cəmiyyətdə fərd olaraq müraciətlərinə baxılıb və mən ona görə də burada elə konkretləşdirmək hər hansı bir şəxs bu məsələyə, onun barəsində məsələyə baxıldı və ondan bağlı qərar qəbul bu düzgün olmazdı. Bu həm də konfidensiallığı pozardı. Müzakirənin konfidensiallığını pozardı. Bu müzakirə, çünki yenə deyirəm ki, bu son anda qərar qəbul etmək səlahiyyəti cənab prezidentə məxsusdur. Ona görə biz desək ki, ta ki Əl-Məmməd Nuriyevin məsələn onun barəsində pozitiv qərar qəbul edilib, amma sabahlar cənab prezident tərəfindən heç bu məsələyə məsələsində. Ona görə də biz burada ona görə də bu məsələdə yəni ümumilikdə götürək siyasi məhbus problemi əf komissiyası üçün aktualdır. Bilirsiniz, bu günləri Azərbaycanda bütün məsələlər əf komissiyası üçün aktualdır, məhkumlarla bağlı bütün məsələlər əf komissiyası üçün aktualdır. Heç bir məsələ diqqətdən kənarda qalmır və eyni zamanda bütün məsələlər məhkumlarla bağlı, bütün məsələlər həm də Azərbaycan Respublikası prezidenti üçün də aktualdır. Nəyə görə deyirəm? Ona görə ki, Azərbaycan Respublikası prezidenti bir fikri var. Mən hər bir Azərbaycan Respublikasının vətəndaşının prezidentiyəm. Burada artıq fərq qoyulmur o şəxs. Belə deyək, cinayət etmiş olsun və yaxud cinayət etməsin. Çünki hər kəsə prezident hüquq və azadlıqların təminatçısıdır rolunda çıxış edir. Ona görə də eyni zamanda prezident həm də dövlətin konstitusiyasına verdiyi humanizm prinsipindən çıxış edir. Hər kəs həm də bağışlamaq hüququna malikdir. Bu baxımdan da bütün bu şərtlər toplusunu nəzərə alaraq qeyd etmək istərdim ki, ölkə başçısı tərəfindən bütün məsələlər nəzərə alınıb və yəqin ki, ümid edirəm ki, bundan sonra da eyni qaydada davam edir bu proses. Əf komissiyasında mətbuata çıxan üzvlər var ki, onların bir neçə saat da siyasi məhbusların olduğunu, ölkədə olduğunu qəbul etmirlər. Məsələn, yeni üzvlərdən Rəşad Məcid də ilk açıqlaması bu oldu ki, ölkədə siyasi məhbus yoxdur. Siz komissiya üzvü olaraq, bir hüquqşünas olaraq necə düşünürsünüz? Ölkədə siyasi məhbus varmı? Bax, mən hüquqşünas olaraq düşünürəm ki, ölkədə siyasi məhbus yoxdur. Çünki hüquqşünas olaraq onu qeyd etmək istərdim ki, siyasi məhbusla bağlı bir anlayış yoxdur. Ölkədə siyasi məhbusla siyasi məhbus hətta bu məsələ çox mübahisə doğuran məsələ. Hətta beynəlxalq sənədlərin heç birində beynəlxalq konvensiyalarda sənədlərin heç birində siyasi məhbus anlayışı yoxdur. Onun nədən ibarət olduğu ilə bağlı məsələ. Biz bu məsələyə daha çox yanaşmanın mən hesab edirəm ki və daha çox realizmə uyğun olan məsələsi humanitar yanaşmanı daha çox diqqət almalıyıq. Humanitar yanaşmanı tətbiq etməklə. Çünki humanitar yanaşma tətbiqi prosesi həyata keçiriləcək, keçirilməsi belə tipli məsələlər, mübahisə doğuran məsələlər, müzakirə doğuran məsələlərlə bağlı ayrı-ayrı şəxslər, bu daha çox fayda verəcək. Və eyni zamanda hətta biz məsələnin, mən hər zaman nəticə
tərəfinə daha çox diqqət yetirirəm. Nəinki o məsələ ətrafında belə deyək, ajotaj yaratmaq, müzakirələr etmək. Əsas məsələ nədir? Biz hansı məsələdə o pozitiv nəticələrə nail ola bilərik? Məsələyə yanaşmada bu usul əsas götürməliyik. Nəinki belə deyək ki, hansısa belə deyək terminoloji mübahisələrə üstünlük verməliyik. Mənim üçün mən şəxs olaraq hesab edirəm ki, mənim bir çox dostlarım cəza çəkmə müəssisələrindədir. Bir çox insanlar, tanıdığım insanlar var ki, onlar mən onların azadlığa çıxmasının tərəfdarıyam. Mən bunun bir şəxs olaraq istəyirəm, bir fərd olaraq istəyirəm və hər zaman da bununla bağlı öz fikirlərimi söyləmişəm və mən amma insanın ümumiyyətlə pozisiyasına qiymətləndirmək iki yanaşmalıdır. Mən bir var ki, bu vəzifə funksiyasını yerinə yetirərkən hər şeydən əvvəl qanunvericinin tələblərindən çıxış etməliyəm. O şərtlər doğrultusunda bir də fərd olaraq mənim fərdi fikirlərim var. Bu başqa bir məsələlərdir. Ona görə mən çox arzu edərdim ki, əlbəttə ki, sizin söylədiyiniz, adlarını çəkmədiyiniz insanlar da azadlığa çıxsınlar. Mən bunu çox istəyirəm. Çünki onlar bir çoxları ilə mən uzun müddət bir əməkdaşlıq da etmişəm. Münasibətim də olan insanlardır, şəxsi mənada. Tez-tez həbsxanalara gedəndə onlarla görüşürəm. Heç bir mən həbsxanalara gedib görüşürəm onlarla. Və hər zamanda, eyni zamanda onların yaxınları tərəfindən əgər hər hansı bir problemlə bağlı, məsələn, mənə müraciət olunursa, o problemin həlli istiqamətində də müvafiq qurumlarla müraciətlər edirəm. Bunun istiqamətində də çalışıram. Əli Məmməd bəy, siz həm də qeyri-hökumət təşkilatının, bir qeyri-hökumət təşkilatının rəhbərisiniz. Bu yaxınlarda Ədliyyə Nazirliyi QHT-lərlə bağlı yeni qaydalar hazırladı. Bu da bir çox QHT-lərin narahatlığına səbəb olub ki, yeni qaydalar QHT-ləri nəzarətə götürəcək. İddiaları bölüşürsünüzmü? Əlbəttə ki, kollegiyanın qərarı olmuşdur. Qeyri-hökumət təşkilatının fəaliyyətinin öyrənilməsi ilə bağlı. Bu QHT-lər haqqında qanuna dəyişikliklər, son dəyişikliklərlə bağlıdır ki, orada 30.1 maddəsi əlavə olunmuşdur QHT-lərin fəaliyyətini öyrənilməsi ilə bağlı. Bəli. Amma hesab edirəm ki, həmin fəaliyyətini öyrənilməsi ilə bağlı qaydalarda bir sıra məsələlər var ki, onlar həm mübahisə doğurur, həm də narahatlıq doğurur. Bu, birinci, QHT-lərin fəaliyyətinin öyrənilməsi həmin qaydalarda daha çox QHT-lərin fəaliyyətinin araşdırılması və yoxlanması gətirib çıxardacaqdır. İkincisi, öyrənilmə predmeti xeyli dərəcədə genişdir. Maliyyə məsələlərinin öyrənməsi, eyni zamanda vergi ödənişləri ilə bağlı məsələ. Halbuki bu məsələlərlə bağlı hazır qeyri-hökumət təşkilatları həm Maliyyə Nazirliyinə hesabat verir, həm Vergilər Nazirliyinə hesabat verir, həm Sosial Müdafiə Fonduna hesabat verirlər, həm eyni zamanda Məşğulluq İdarəsinə hesabatlar verir. Yəni bu hesabatlar digər dövlət orqanları onsuz da bu məsələləri araşdırır, yoxlayır. Ona görə də yenidən maliyyə vəsaitlərinin yoxlanması bu yaxşı olardı ki, məhz ümumi reyestrin məlumatlarının öyrənilməsi olurdu. Eyni zamanda QHT-lərin fəaliyyətində qərar qəbul etmə prosesləri nədən ibarət olur, zamanlama funksiyalarının yerinə yetməsi. Nəinki bu? Bu hesab edirəm ki, bu çox genişlənir. Digər tərəfdən isə burada vacib olan məsələlərdən biri ondan ibarətdir ki, hansı tezliklə? Orada həm planlı yoxlama var, həm plandan kənar yoxlama var. Mən plandan kənar öyrənmə var, belə deyək. Nədən bu olmalıdır? Plandan kənar öyrənmə də o zaman baş verir ki, istənilən dövlət orqanına müraciət, mətbuatdansa bir məlumat çıxıb. Bilirsiniz, bu o qədər genişdir ki və o qədər müdaxilə imkanları yaradacaq ki, hesab edir. Digər tərəfdən isə başqa bir məqam idi. Bu günləri yoxlamaların və icazələrin məhdudlaşdırılmasından danışılır, lisensiyaların azaldılmasından danışılır, bu istiqamətdə addımlar atılır, qeyri-kommersiya təşkilatlarının. Kommersiya təşkilatlarında bir tərəfdən yoxlamalar dayandırılır, məhdudlaşdırılır. Amma qeyri-hökumət təşkilatlarında niyə bu qədər öyrənilmə prosesləri daha da genişləmə, daha da dərinləşməlidir? Niyə bu baş verməlidir? İkinci də, mən ümumiyyətlə bunu başa düşüləndir. Üçüncü tərəfdən hesab edirəm ki, burada daha çox müddətlərlə bağlı məsələ. Təsəvvür edin ki, 30 gün müddətində yoxlanılır, 30 gün müddətində artırıla bilər və üstə gəl 30 gün sonradan akt tərtib olunur, üst-üstə gəlib çıxır 90 günə, belədir, ümumi. Bu qədər müddət əzində QHT-nin fəaliyyəti iflic olacaqdır. Qeyri-hökumət təşkilatlarının fəaliyyəti və digər tərəfdən qeyri-hökumət təşkilatlarına həm də o vəzifə həvalə olunur ki, bütün gələn, belə deyək ki, öyrənilmək üçün gələn qurumun nümayəndələri üçün ayrıca yer ayırsın, bütün onlar üçün materialların sürətinin çıxardılması və s. Bu bilirsiniz nə qədər xərclərdir? Hələ sabahları orada bir başqa dillərdə olan məsələlər var, onu gərək tərcümə eləyib görsün. Bu da
QİT-nin bunun imkanı var. Üçüncü tərəfdən başqa bir məsələ onunla bağlıdır. Ümumiyyətlə QİT-lərin bu günləri çox az QİT-nin daimi fəaliyyət göstərdiyi ofis var. Çoxları ofisi yoxdur. Hara gələcəklər? Necə şərait yaradacaq? Azərbaycanda 3000 qeyri-hökumət təşkilatı var. Ona görə də bu amillər nəzərə alınmalıdır. Bununla bağlı yaxın günlərdə ictimai müzakirələr baş verəcəkdir. Qeyri-hökumət təşkilatı dövlət dəstəyi şurası tərəfindən. Bununla bağlı həmin qaydalarla bağlı müvafiq rəy hazırlamışıq. Biz bunu təqdim etmişik. Qeyri-hökumət xeyir nədir mi? Siz bilirsiniz, qeyri-hökumət təşkilatları bu gün Azərbaycanın ən fəal, ən şəffaf fəaliyyət göstərən qurumlardandır. Qeyri-hökumət təşkilatları həm də qeyri-neft sektorunun aid olan bir qurum, bir sahədir. Biz qeyri-neft sektorunun inkişafından danışırıq. Eyni zamanda qeyri-neft sektorunun biridir. Onun əsas segmentlərindən biri də qeyri-hökumət təşkilatlarının fəaliyyət sferasıdır. QİT-lərdir. Və burada maksimum dərəcə stimullaşdırma olmalıdır. Eyni zamanda ayrı-ayrı problemlərin həlli ilə bağlı. Ölkə başçısı tərəfindən ictimai nəzarətin gücləndirilməsindən də ictimai nəzarətin əsas subyekti kimdir? Qeyri-hökumət təşkilatları. Əgər qeyri-hökumət təşkilatları kifayət qədər resurslara malik deyilsə, qeyri-hökumət təşkilatlarının fəaliyyətini daimi belə yoxlan, onda necə biz ayrı-ayrı dövlət orqanlarının fəaliyyətini ictimai nəzarətə həyata keçirərik? Elə bu tərəfdən də həmin fəaliyyətin qarşısının alınması üçün öyrənilmə prosesində bunun qarşısının alınmasına da sui-istifadə hallarından da gətirib çıxaca biləcək imkanlar vardır. Ona görə də bu məsələlərə çox diqqət yetirilməlidir. Biz şəffaflıq və hesabatının artırılmasının əsas instrumentlərindən biri bu gün Azərbaycanda qeyri-hökumət təşkilatlarıdır. Və qeyri-hökumət təşkilatlarsız ölkədə ümumiyyətlə şəffaflıq və hesabatlıq barədə bu segmentsiz bunu təsəvvür etmək qeyri-mümkündür. Və Azərbaycan Respublikası Prezidenti yetərincə bu istiqamətdə qeyri-hökumət təşkilatlarına yönəlik mesajlar vermişdir və eyni zamanda bu gün Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət dövlət dəstəyi şurası da həm QİT-lərin fəaliyyətinin maliyyələşdirilməsi ilə bağlı, yəni qrant layihələrinin maliyyələşdirilməsi ilə bağlı vəsaitlər ayrılır. Eyni zamanda metodik tövsiyələr verilir onların fəaliyyətini geliştirmək. Bu günlər açıq hökumətin fəaliyyəti, açıq hökumətə dair yeni fəaliyyət planı hazırlanır. Korrupsiya qarşı mübarizə ilə bağlı yeni fəaliyyət planı. Bu fəaliyyət planının hazırlanması prosesində vətəndaş cəmiyyəti qurumları iştirak edir. Vətəndaş cəmiyyəti bura töhfə verir. Ona görə də məsələlərə çox diqqətli yanaşmaq vacib olan məsələdir. O cümlədən bizim ayrı-ayrı dövlət orqanları tərəfindəndir. Tamam, təşəkkür edirəm sizə ətraflı maraqlı cavablar üçün. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız hüquqşünas Əli Məmməd Nuriyev idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Növbəti verilişlərdə fərqli məsələlərə müxtəlif baxış bucaqları ilə tanış olmaq üçün bizi izləməyə davam edin.